Təsəvvür eləyə bilmirəm ki, sizi nə vaxtsa musiqiyə zorla gətiriblər. Sanki səhnədən qorxurdum. Elə bilirdim o hadisə yenə olacaq. Mənim üçün Könül xanım həm də daha bir ilk ilə bağlıdır. Mən təsəvvür etsən sevincimin həddi hüdudu yoxdur. Qismət. Bir otaqlı mənzildə çəkdirdiyiniz bir şəkliniz var idi. Düşürsəm, bu tanış olacaq. O necə düşmədi, o necə düşmədi. Siz elə düşünməyin ki, məndə hər şey yaxşıdır. Elə olanda bilin ki, nəsə bir sıxıntı dayanır. Göz yaşımı Salam, hər vaxtınız xeyir olsun. Xəzərə baxırsınız və bilirsiniz ki, bu dəqiqələrdə həmişə söhbət musiqidən gedir. Musiqi haqqında kiminlə söhbət eləmək olar? Musiqini yaşayan insanla, musiqini duyan insanla, musiqini həm nəğmələrlə, həm notlarla, həm də sözlərlə ifadə edə bilən insanla, öz könlünü, öz sevgisini musiqiyə yatıra bilən insanla musiqidən danışmaq olar, onun ifasını saatlarla dinləmək olar. O səsdən birini başqa heç bir müğənni ilə səs almaq mümkün deyil. İlk notundan bəllidir, oxuyan kimdir? Axı, oxuyan onun həm də könlüdür, ürəyidir, varlığıdır, bütün varlığı ilə, bütün vücudu ilə musiqiyə qərq olur və bizi də öz arxasıca aparır. Bugün qonağımız əməkdar artist Könül Kərimovadır. Bitecek bir gün ömür olmayacak, senede kalmayacak. Kalbimden vurarak öldürmüşsen, bu ölüm seni de bir yapacak. Bitecek bir gün ömür olmayacak, senede kalmayacak. Bitecek bir gün ömür olmayacak, senede kalmayacak. Kalbimden vurarak öldürmüşsen, bu ölüm seni de bir tapacak. Bitecek bir gün ömür. Thank you.
Hoş gelmişsiniz. Sağ olun, teşekkür ederim Leyla Hanım. Davetiniz için xüsusi teşekkür ederim. Çok sağ olun. Mən o kadar xoşdur ki sizi burada görmək, Cabbar müəllimi görmək, bu heyətlə, xüsusilə belə bir formatda sizi eşitmək, vərdiş etmədiyimiz bir tərzdəsiz bugün. Çox minnətdaram. Bu veriliş ilk ərsiyə gələn gündən biz çalışırıq ki, bu verilişə gələk. Çox qəribə idi ki, alınmadı nəsə təsadüflərdən. Demək ki, qismət bugünə imiş. Əlbəttə, belə. Və yeri gəlmişkən deyim, yeni bir heyətlə ilk dəfə olaraq Mehdiyə təşəkkür edirəm gitarda ifa edir. Mehdinin yəni, belə bu heyəti məsləhətlə yığışdıq ki, bugün bu verilişə məhz bu tərzdə gələk. İcazənizlə mən təqdim eləmək istəyirəm, amma bu yeni heyətə keçməzdən əvvəl mən istəyirəm haqqını verərək, haqqında haqq etdiyi, baxmayaraq ki, bir neçə dəfə haqq sözü, amma həqiqətən də Cabbar müəllim bunu haqq elədi. Bütün sənəti ilə, varlığı ilə, yaradıcılığı ilə Cabbar Musayev hamımızın əzbər bildiyimiz, çox sevdiyimiz nəğmələrin müəllifidir. Ürəyi sevgi ilə, musiqi ilə döyünən bir insandır. Baxmayaraq ki, həmişə çox təvazökar alət arxasında qalır. Amma onun bəstələri səhnə önündən səslənərək nə qədər sevgi etiraflarına səbəb olursunuz Cabbar müəllim, nə qədər yatmış xatirələr oyadırsınız, nə qədər küskün qəlbləri ovudursunuz, bilmirsiniz bunu. Amma bir dinləyici olaraq demək istəyirəm ki, çox sağ olun o mahnılar üçün. Gözəl sözlərə görə təşəkkür edirəm sizə. Dəvətiniz üçün də təşəkkür edirəm. Doğrudan Köl xanım demişkən, çoxdan da arzumuz idi bu sizin verilişinizdə, bax belə gözəl verilişdə iştirak etmək. Bura əsl musiqi ocağıdır. Nə gözəldir bu, nə işitmək. Nəhayət gəlib çıxa bildik bura. Təşəkkür edirik dəvətinizə görə. Mən çox təşəkkür edirəm. Çox sağ olun. Hələ biz veriliş əsnasında Cabbar müəllimin həm səsini musiqidə eşidəcəyik, həm də ara-sıra sizə bir istinad eləyəcəyik. Sizdən də bir fikrinizi mütləq soruşacağıq və Könül xanımın haqqında qeyd elədiyi, haqqında danışdığı ansambl böyük məmnuniyyətlə təqdim eləyəcəm. Piyano arxasında artıq gördüyü Cabbar müəllim, elektropiyano, Vüsal Həsənov da salamlayıram sizi. Gitarada Mehdi Mamedov haqqında Könül xanımın o qədər gözəl danışdığı və minnətdar olduğu həmin o Mehdi. Perkussiya Vəfadar Ramiz, zərb alətlərində Vaqif İsmayılov, skripkada isə Musa Quluyev. Hər birinizi salamlayıram ayrılıqda. Ümidlərimiz sizədir. Bizə baxan, bizi izləyən, gecənin bu saatında nəzər diqqətini Xəzərə yönəldən hər kəs sizdən bir musiqi ziyafəti gözləyir. Necə ifa eləyəcəyiksə, ya onların gözünə yuxu getməyəcək, ya da çox belə rahat, könül rahatlığı ilə, qəlb rahatlığı ilə yuxuya gedəcəklər. Könül xanım, mən sizə cəsarət edib həmkar deyə bilərəm, özümü sizə həmkar tanıya bilərəm, çünki sizin də gözəl bir verilişiniz vardı. Hə, keçmiş zamanda deyirəm, amma var olacaq deyə bilərəm. İnşallah. Mənim o vaxt o veriliş olması, ərsəyə gəlməsi, inanın bir səmimi itiraf edəcəm, yəni heç ağlımın ucundan keçmirdi. Sizin həmkarınız deyək, Lamiyə xanıma mən təşəkkür edirəm. Əziz dostumuz zaman, bir gün təsadüfən gəldi ki, nəsə efirdə məni dinləyirmiş, kövrək halda mənə zəng vurdu ki, mən elə istəyirəm ki, bəlkə bir veriliş olsun sənin verilişin. Əlbəttə ki, ilk dəfə eşidəndə belə tutuldum ki, mən hara, veriliş aparmaq hara. Düzdür, təzə-təzə çox çəkindim, çox, amma zaman-zaman yenə də dönə-dönə təşəkkür edirəm Lamiyə xanıma. Lamiyə xanım bilir neynir, onun sərraf gözündən o saat hiss edir. Axır ki, belə elə ilk vaxtdan hər zaman deyirəm ki, bu aparıcılıq məsələsində nə qədər məsuliyyətli iş, peşə olduğunu mən o zaman anladım ki, yəni biz bəziləri belə baxır ki, hə, nə var, bir nəyəsə götürüb üzündən oxumaq, amma yox, elə deyil. Yəni, hər kəsin, hər gələn qonağın xasiyyətini bilmək, onu tanımaq, onu kəşf etmək, onunla ünsiyyət qurmaq, onunla belə söhbət, həm söhbət olmaq çox çətin məsələdir. Ona görə mən sizi alqışlayıram ki, bu belə çətin peşənin öhdəsindən gəlirsiniz. Təşəkkür edirəm, Könül xanım. Bu bizim sizlə, belə deyək, xarakterli verilişdə ilk görüşümüz deyil. Mənim heç vaxt unutmayacağım. O vaxt mən ictimai televiziyada çalışanda, Expromt layihəsi çərçivəsində sizinlə bir canlı yayımda verilişimiz olmuşdu. Bu mənim ümumiyyətlə sizinlə ilk görüşüm, ilk tanışlığım idi.
Heç vaxt qarşılaşmamışdıq və mənim üçün düşünmən necə oyunla söhbət edəcəm. Görəsən efir necə olacaq? Ondan qabaq hamısı belə klassik müğənnilər gəlmişdi, vokal falan belə. Sizlə ilk görüşümüydü və həmin gün verilişin reytingi nə ondan əvvəl, nə ondan sonra təkrarlanmadı. Ay, nə gözəl. Laf belə forsandım. Hə, yəni doğrudan, yəni haqqınız var. Forsanmağa belə haqqınız var. Çünki mənim üçün çox özəl idi. Yəni oradakı canlı bağlantı da vardı o verilişdə. Canlı zənglər var idi, bəli, və ondan verilişin səhərsi gününə qədər zənglər gəlmişdi redaksiya. Yadıma düşdü, mən hətta əzizimiz xanım İsmail qızını salam verirəm. O vaxt bir canlı da yaratdıq, telefon zəngi var. Bəli, tam bəli. Xatırladım. Mənim üçün də bu çox əlamətdar bir məqamdır. Çünki mən sizi sanki özüm üçün mən baxmayaraq işləyirdim, amma konservatoriyanın 3-cü kurs tələbəsi idim o dövr üçün və mən sizin səs imkanlarınızı o vaxtda, indi də düşünürəm, görəsən, bayaq verilişə hazırlaşanda sizə dedim, düşünürəm, görəsən, hansı registrdə, hansı sinə səsidirmi, falsetdirmi, beyin səsidirmi, burunda mı oxuyur, harada oxuyur və bu səsi ifadə eləmək üçün, bu xırdalıqları ifadə eləmək üçün necə alınır bu texnika? O vaxtda maraqlıydınız, indi də bir ondan bir min qat da artıq maraqlısınız. Çox sağ olun, çox sağ olun. Təşəkkür edirəm. Mən doğrudan həmişə sevinirəm ki, nə yaxşı ki, mən müəyyən uzun bir o illəri keçmişəm. Təhsil illərini. O təhsil illərini keçmişəm. Yəni, bu ifaçı üçün bu mütləq vacibdir. Hələ uşaq yaşlarından, 4-cü sinifdə oxuyandan elə qısaca deyim sizə, Əməkdar İncəsənət Xadimi Əfsər Cavanşirovun xorundan, Bənövşə uşaq xorundan salist olaraq oradan, o 4-cü sinifdən başlayaraq mən gimnaziya, Bülbül adına məktəb, konservatoriya, musiqi akademiyası və ilaxır belə ki, bu vaxta qədər yəni bu şeyləri keçməyin mənə böyük bir dəstək olub. Siz danışa-danışa və sevgiyə bu qədər aşiq olan bir insansız, sevgini hər hüceyrənizdə hiss eləyən sənətkarsız və səbir eləyə bilmirəm ki, sizi nə vaxtsa musiqiyə zorla gətiriblər. Deyim nəyə görə? Yox ki, sevgim bambaşqa idi. Hətta mən bağçada olmuşam, o vaxtlar deyilənə görə müəllimlər şikayət edirmiş anama ki, qızın səsindən başımız beynimiz nə yat qızdırırıq oxuyur, nə bilim, çörək deyirik yesin oxuyur, başlayır öz-özünə. Mən sadəcə ağlım kəsəndən çəkindim, çox çəkinirdim. Hədsiz dərəcədə o qədər çəkinirdim ki, hətta səhnədə olmuşdu ki, elə həmin Bənövşə uşaq xorunda 4-cü sinifdə elə mən sola oxuyurdum. Xor arxada gördüm ki, inanın o Bəxtiyar filmində o bir epizod var, özünü itirir. Aha, gözü belə. Devdir, hə, o başı aparır, dumanlanır. Başı dumanlanır. Yəni məndə və həm başım dumanlandı, həm səsim sanki belə kilitləşdi, dayandım. Bir saniyə mahnı da yaddan çıxdı, söz də yaddan çıxdı, həyəcanımdan. Yəni, o anda Əfsər müəllim bir onu gördüm. Əfsər müəllim gözləri ilə, yəni mənə belə sakitcə işarə ilə ki, mən özümə gəlim. Ki, səhnədəsən, bir dəfə, nu, belə rus dilli idi axı o, nu belə deyəndə o an özümə gəldim. Bir saniyə oldu da o ki, mən səhnədəyəm axı, çox özümə getmişdim. Sanki səhnədən qorxurdum. Elə bilirdim, o hadisə yenə olacaq, yenə təkrar olacaq. Və günlərlə, zaman-zaman Əfsər müəllim mənə böyük bir təkan oldu ki, sən, qızım, nə zaman, bax, belə həyəcan keçirsən, sən qorxsan, sənlə oxuyan olmayacaq. Hətta mən o vaxtı bir müddət səhnəyə icazə vermədilər ki, həmən hadisə bir də baş, yəni, nə bilim, nələrsə olar. Və zaman-zaman mən ona görə qorxurdum. Anam da qarşısına məqsəd qoymuşdu ki, ya sən oxuyacaqsan, ya da, nə bilim, bir dəfə xora dərsə getməmişdim. O vaxt da telefonumuz falan yox idi. Anam işdən gəldi ki, niyə evdəsən? Dedim ki, bugün olmadı, dərsimiz yox idi, xor, məktəb yox idi. Müəllim dedi ki, gəlməyin, yalan danışdım. Həmən axşamı Əfsər müəllim zəng vurdu qonşuya ki, mən narahatam, könül niyə gəlmədi? Təsəvvür edirsiniz, mən o günü heç vaxt xatırlamaram. Mənim saçımdan tutdu. İnan ki, sürmək necə oldu? Ona görə həmişə deyirəm ki, valla mən başqasını bilmirəm, mən döylə-döylə. Hə,
Neftçidir, müğənnidir. Hə. Yəni mən belə nə bilim, döylə döylə mən axırı Nə deyim, nə yaxşı ki o vaxtı saçınızdan tutub. Bəlkə də anam o qədər təkid etməsəydi, mən bəlkə də müğənni olmazdım. Bugün var o həyəcan səsində? Yox, yox, yox. Bugün sadəcə məhsuliyyət var. Cabar müəllim, sizin bu sənət ittifaqınızın neçə yaşı var? Neçə ildir ki siz musiqi ilə bəli, bərabər addımlayırsınız? Mən Rəşid Nəsiboğlunun ansamblində, sevgilim ansamblində ilk dəfə 77-ci ildə çıxış eləmişəm. Onun dəvəti ilə müğənni kimi. Ay, nə gözəl. Sonra əskərliyə vaxtım gəldi, getdim əskərliyə. Ondan sonra gələn kimi Röya ansamblında Niyamədi müəllimin ansamblında. Bəli, gitara ifaçısı oldum. Bir neçə illər. Bəs Könül xanım hansı məqamda, hansı vaxt aralığında artıq sizin o sənət yolunuza gəldi? Könül xanımla 95-ci ildə Türkiyə qastrolunda olduq bir yerdə. Təsadüfən, bir konsert proqramında. Bax, orada rastlaşdıq və elə oldu ki, ancaq birgə iş birliyimiz 2000-ci ildən başladı, martın 9-undan. Aa, bu yaxında artıq görün, 22 ildir. Cabbar Musayev yəni bir neçə görkəmli, yəni sevilən müğənnilərimizlə çalışıb. Hər dəfə təzə bir müğənni ilə görəndə deyirdim, əşşi bu dəfə də keçdi. Ta mənim əlim, ünüm çatmazdı. Yəni, mən necə özüm gedib çata biləcəm. Çox təsadüfən günün birində, qoy deyim də, bizim Sevda xanıma təşəkkür edirəm, Cabbar mənim həyat yoldaşı. Bir mahnı yazıb, sözləri... Tanıyıram Sevda xanımı konservatoriyalarından. Paşa qəlbi nur sözlərini yazmışdı. Sevdim səni. O da təsadüfmü, nə bilim, o da ürəyindən keçib ki, Könül Kərimova ifa elərdi. Və günün birində Sevda xanım özü mənə zəng vurdu. Ki, mən Cabbar bəs belə bir mahnı yazıb, mən çox istəyirəm ki, o mahnını duet oxuyasız Cabbarla. Həqiqətən, mən təsəvvür edirsən, sevincimin həddi hüdudu yoxdur. Qismət. Mən baxdım telefonu dəstəyə ki, görüm, doğrudan düz eşitdim. Mən o qədər sevindim. Yəni, onu elə gözləyirdim ki. Və elə həmən günündə biz getdik məşq eləməyə və o mahnı bizim yaradıcılıq dönəmimizdə bir təkan oldu. Mən Sevda xanımı, böyük salamlarımı göndərirəm. Biz Cabbar müəllimin oğluyundan bir qrupda oxumuşuq. Ay, nə güzəl. Bakı Musiqi Akademiyasında, bəli, biz Fərhadla bir yerdə oxumuşuq və Sevda xanım həmişə o qədər həyəcanlı gəldi. Ay, bala, bu imtihan nə olacaq, bu sesiya necə olacaq? Biz oyuna mütəmadi olaraq ünsiyyətdə idik. Allah bütün valideynlərə, bütün analara, atalara can sağlığı versin. Və elə buradan növbəti ifanı. Sizi, Cabbar müəllimi sevən, sizin üçün dua edən, sizin üçün çalışan bütün insanlara hədiyyə edək. Lampalar səslənəcək indi bizim üçün. Çırağınız, ışığınız həmişə gür yansın. Əsas ürəkdəki ışıqdır, yansın. Demiştin gelerem ya Düşe zaman karanlık Kuşlar öz yuvasına Döndü niye gelmedin Özümden kabul gelin Hasretim Niye gelmedin? Love.
necə xoşlayım bu mehriban gecəni. Gəl qəlbimin taqəti, gəl gözümün ışığı. Gəl quşa seyrələyək bu çırağban gecəni. Gəl ki qüssə gəlməsin, sevindir bu aşığı. Lampalar ziyar saçır, etraf ışıklandı gel. Yoluna nur serpmeye, yüreğinde yandı gel. Lampalar ziyar saçır, etraf ışıklandı gel. Xüsusilə bu mahnıya görə mən təşəkkür edirəm sizə. Çünki ən sevdiyim mahnılardan biridir Könül xanım yaradıcılığınızda. Mənim üçün Könül xanım həm də daha bir ilklə bağlıdır. Mən hər kəs bilir, çox ara sıra tədbirlər, şəxsi tədbirlərə qatılıram. İlk dəfə şəxsi bir ailəvi tədbirdə, bir məclisdə biz Könül xanımla bərabər idik. Mənim ilk dəfə cəhdim idi. Mənim üçün hər şey çox təzə idi. Könül xanımla baxırdım, biraz ondan cəsarətlənirdim ki, hə, deməli, gülmək olar. Biraz şən danışmaq lazımdır, biraz sərbəst danışmaq lazımdır. Könül xanım, Allah bilir, neçə insanlara siz ilklərdə kömək eləmişsiniz? Sizin də özünüzü kimisi əlinizdən tutaraq məclislərə gətirib, kimisi sizi yeni bir həyat səviyyəsinə, yaşam səviyyəsinə gətirib çıxarıb. Çünki siz o çətinlikləri görən insansınız. Siz el dilində desək o cırmaq-cırmaq, addım-addım inkişaf eləyən, bu həddə gəlib çıxan öz zəhməti ilə, öz zəhmətkeşliyi ilə hər şeyə nail olan insan. Tələbəlik illəriniz ağır keçib. Hətta bir şəkil vardı sizin üçün çox vacib olan bir şəkildir. Onu mən o haqda oxumuşdum ki, bir otaqlı mənzildə çəkdirdiyiniz bir şəkiliniz var idi. O elə həmin o ağır həyat illərindən qalan bir xatirə idi. Dönüb o könülə baxanda, indiki Könül Kərimova, o tələbəli illərində yeni başlayan Könül Kərimova, ən çox heyfslənirsiniz, kədərlənirsiniz, yoxsa bir dərindən rahat nəfəs ala bilirsiniz ki, şükür ki, onu da gördüm, bura gəldim, çatdım. Uşaqlıq illərimə qayıdanda çox çətindir, rahat nələrisə itiraf eləyə bilmirəm. Hər bir ayın, ilin, günün məndə bir xatirəsi var. Çox uzağa getməyəcəm, elə institut vaxtlarımda da. O vaxtı ayda, necə deyirlər, stipendiya, təqaüd alanda 5-6 rəfiqə idik qızlar. Biz bir gedəcəyimiz bir dükan var idi. Orada o vaxt yazılırdı belə qastronomda, o dükanın içində hər şey yəni var idi. Gedirdik onlara, ora gedəndə mən qızlar təbii ki, ayrılırdı. 5 qız ayrılırdı ətriyyat tərəfə, nə bilim, maraqlı sancaq, bujiteriya, belə də. Ancaq mən ayrılırdım produkt tərəfə. Rejissor da tanış hazırladı.
Ve ben yani evi düşünürdüm. İstemiyorum o yerlere gitmeyi ama sonra iller geçti. Mənim, siz o kadar başa çıkıyorum. O beş kızın biriyle benim əlaqəm vardı. Bir gün dedi ki, Könül, sənə bir söz açmaq istəyirəm. Yadındadır, biz Sipenyalanda biz ayrılırdıq, gedirdik. Biz beşimiz bu tərəfə dönürdük. Sən keçirdin o tərəfə. Və sən bilmirdin, biz arxada sənə baxırdıq, belə gülürdük. Bəlkəm də belə deyirdik ki, bu nədir? Yəni, bütün ailəmi Könülə ehtiyacı duyurmu? Yəni, nə bilim, rişxənd çox olmazdı ki, heç. Rişxənd eləyirdik də. Sən dedi, bunu bilmirdin. Amma illər keçdi, indi başa düşürəm ki, ona görə bugün sən bax, o əzab əziyyətlərə, o ürəyin sahibi idin ki, bugün hər şey yaxşıdır. Amma bizdə heç nə yaxşı deyil. İcazə verirsən, mən səndən üzr istəyirəm o şeyə görə. İnansız, o qədər mənə təsir elədi. Yəni, o da kövrəldi məndə. Mən o ayı belə həvəslə gözləyirdim ki, mən evimizə yəni, dəstək olacam da. Mən onları alıb gedəcəm evə. Hərdən deyirlər, filan kəs ağ günə çıxdı, dəyişdi. Filan kəs belə çox dəyişdi. Yox, elə deyil. İnsan necə həyata gəlirsə, mümkün deyil. Demək ki, elə olub. Sadəcə onun görünməyən tərəfləri olub. Mən necə dəyişə bilərəm o günləri görmüşəm? Heç dəyişmək mümkün deyil. Və o xasiyyət, inanın ki, mən indi də beləyəm. Bəzən deyirlər ki, efirdə az-az görünürsən, məsələn. Haralardasan? Deyirəm ki, elə olanda bilin ki, nəsə bir sıxıntıdayım. Nəsə bir məndə nəsə düz getmir. Siz elə düşünməyin ki, məndə hər şey yaxşıdır, mən gözə görsənmirəm. Yox. Belə deyim də, özümdən başqa hər kəsi düşünərəm. Yəni, bu mənim də xoşuma gəlir. Mən necə bacını düşünməyim, necə qardaşı düşünməyim, necə... Özünüzə qarşı da o diqqəti gözləyirsiniz bacınızdan, övladlarınızdan ki, axı mən sizin üçün eləyirəm, siz də mənim üçün eləyin. Umursuz onlardan o diqqəti, yoxsa elə fikirləşirsiniz ki, sizin öhdənizdədir bu. Onlardan ancaq bir şey uma bilərəm, amma o da ki, var onlarda. O sevgini istəyirəm, başqa heç nə yox. Onlar xoşbəxt olsun, onları üzü gülən görüm, onlar da hər şey yaxşı olsun. O, məni yaşadır. Maraqlıdır, indi qanar aralanda birinci növbədə nə alırsınız? Yenə də mi ərzaq, yoxsa artıq özünüzə qıyıb nələrsə ala bilirsiniz? Düzünü etiraf eləyim, özümün nasıl deyil, nə bu? Yenə də... Birinci ərzaq. Ərzaq, hə, yenə də zəng eləyirəm. Nə var sizdə, nə var, nə yox? O, götürürəm qardaşıma, sonra bacıma, nə var sizdə? Səfərlərdən də özünüzlə çimadanda gətirirsiniz, yəqin ki, nələrsə. Lami xanımın bir dəfə bir yol-yoldaşı olduq, istirahatə getdik. Tez-tez belə bir gəzintidə məni itirirdilər. Baxırlar ki, Könül yoxdur. Bir dəfə də əməllicə itiriblər. Lami xanım anası da məndə xanım salam verəm. O da orada olub, deyib ki, ay Allah, görürsən, hara getdi bu qızı, biz burada haradan tapacaq? Lami deyib ki, heç narahat olmayın, tapılacaq. Necə tapılacaq, deyib, görün, bu yaxında uşaq dükkanı zadı yoxdur ki, o Könül xanım bu saat oradadır. 100% hədiyə almalı. İnanın, gəzə-gəzə gəlmişlər, gəlib görür ki, o həmin uşaq dükkanındayım. Mən qardaşım uşaqlarına nələrsə alıram da belə. İndi də nəvə var. Hə. Ona da yəqin ki, hədiyə yağışı bitmir, tükənmir. Adını da siz qoymuşsunuz, elə mi? Dəniz qoymuşsunuz. Nə gözəl adı var. Allah hər kəsə o sevinci yaşamağı nəsib eləsin. Hər zaman deyirdilər belə, yəni biz onu bilmirdim. Həqiqətən də başqa bir sevgidir, başqa bir duyğudur. Belə deyim də, Leyla, tükənməyən bir sevgidir. Heç vaxt görməmişəm nəvənizi, Allah saxlasın, inşallah nəsib olar, qismət olar, görərik. 2 yaşı var. Ay, maşallah. Könül xanım, sizi nə kövrətmək istəmirəm, nə ruhdan salmaq istəmirəm, ona görə mahnıya keçək. Düzdür, mahnı da bir növ sizin danışdığınız o həyat yolunuza çox bənziyir. Nə yazıq bəndəyəm, şükürlər olsun ki, çox güclü bir xanımsız, uğurlu bir xanımsız, sevilən bir xanımsız. Görün, nə qədər sizi sevənlər var. Çox təşəkkür edirəm. Yeri gəlmişkən o mahnı
görə Hikmət Aslanova təşəkkür edirəm. Həmişə deyirəm ki, məni tanımaq istəyirsənsə, o mahnıda mən varam artıq. Belə bir çox mahnılarıma bağlayam. Təbii ki, sevmədiyim musiqiləri mən belə deyəm də boğazdan yuxarı ifa edə bilmirəm. Məsələn, bir aləm var. Mən hər dəfə o musiqiyə müraciət edəndə tamam, başqa dünyada sanki oluram. Belə, o mənim üçün heç vaxt köhnəlmir o mahnı. Madam ki, biz artıq bir ailə mahnısından da danışdıq. Könül xanımın səsini, Cabbar müəllimə bu heyətin ifasını kəsmədən nə yazıq bəndəyəm və ardınca bir aləm var. Mütləq səslənsin ki, bax, o bir musiqi ziyafəti olsun bizdən izləyənlərə, dinləyənlərə. Gedək musiqiyə. Thank you.
sevginin ocağında bir alem var, bir alem. Sevginin ocağında güneşten okumada bir alem var. Thank you.
Dediği iki mahnı ard arda ama üçü de ard arda geldi. Dünya bizim dünyadır. Həqiqətən də biz əslində özümüz çox kiçiyik dünyanın müqayisədə, kainatla müqayisədə, amma hər kəsin də içində bir dünyası var. O dünyasında nə qədər xoşbəxtdir, o dünyasında nə qədər bəxtiyardır, nə qədər azaddır. Siz ifa edərkən adama elə gəlir ki, ürəyiniz oxuyur. Adama elə gəlir ki, o dünyada, bax, bulunduğunuz yüksəklikdə özünüzü çox rahat hiss edirsiniz. Hər kəsin, bəli, öz iç dünyası var. Mən xanıma təşəkkür edirəm, xanım İsmail qızına. Yeri gəlmişkən, bir aləmin, əlbəttə ki, musiqisi Cabbar Musayev, sözləri xanım İsmail qızı. Yəni, məhz o şeiri məni düşünərəkdən o mənə bir hədiyə eləmişdi. O şeiri. Cabbar müəllim, bu məqamda sizə müraciət eləməyə çox ehtiyac duyuram. Bilirsiniz, sizin mahnıları çox müğənnilərimiz oxuyub. Nasbəri xanımdan başlayaraq, gəlin, Elxan Şirinov, Röya, Səyyad Əlizadə, Səyyad Əlizadə, Nazənin xanım, Könül xanım Kərimova. İndi düzdür, Allah həyatda olanlara can sağlığı versin. Bu pandemiya dönəmində itirdiyimiz sənətkarlarımız oldu ki, heç sözün açıq, insanın ürəyində bir xal qalır ki, ünsiyyətdə ola bilmədik Səyyad müəllimin özündən, heç vaxt dinləyə bilmədim onu, yəni bir söhbət tərəf müqabilə ola bilmədik, amma mahnıları, səsi bizim üçün bir xatirə qaldı. Bax, bu sənətkarlar sırasında, indi özü buradadır deməyin və yaxud bəlkə tamam başqa fikir deyəcəksiniz. Yox, deməz onu, narahat. Deməz, hə? Yaxşı, onda rahat sualı verə bilərəm. Mahnılarınızı ürəkdən etibar etdiyiniz ifaçılar, kimə mahnı təqdim eləyəndə ürəyiniz belə rahat olur ki, alınacaq? Çox sağ olun, yaxşı sualdır və mənim üçün yeni sualdır.
Mən ümumiyyətlə hansı müğənniyə mahnı təqdim eləmişəmsə, mən məsələn bilmişəm ki, Beyaz Gecələr mahnısı Səyyəd Əlizadənin ifasında çox gözəl səslənəcək. Eşitmisiniz onu artıq özünüz üçün ki, belə olacaq. Bəli. Aha. Və yaxud da Gözlə Gələcəyim, Qurbanın Oğlum Səyyəd Əlizadənin ifasında çox gözəl olacaq. Və yaxud da nə olar Allahım ayırma bizi, mən Könül xanımın ifasında onu təsəvvür eləmirəm. Bəli. Onu Nasbəri xanımın ifasında təsəvvür eləyirəm o mahnını. Ya başqa birisini sevə bilməzsən İlxan Şirinovun ifasında təsəvvür eləyirdim. Yəni, hər müğənniyə, bilmirəm bu təsadüfdən olub, yoxsa müğənnini sənətinə bələd, oxunuş qaydasında bələd olandan sonra məndə canlanıb ki, bu müğənniyə mən bu mahnını təqdim eləyim. Aha, indi... Məsələn, bir aləmi mən heç bir müğənninin ifasında təsəvvür eləmirəm, onu Könül xanımın ifasında təsəvvür eləyirəm. Bax, belə də, yəni... İndi təzə mahnılar varmı təzə müğənnilər üçün? Yoxsa o bitdi artıq, bilmirəm. Mən elə deyər ki, Könül xanımın yaradıcılıq hər halda bu bir ittifaqdır, bu bir duetdir, bu bir sözləşmədir, qeyri-rəsmi belə olsa. Yəni, sənətdə artıq vərdiş etdiyimiz ittifaqlar var da ki, Cabbar Musayevlə Könül xanım oxuyur. Artıq 22 ildə oxuyur. Bax, belə bir mövzu da var da. Yəni, bəyək toxundu siz o mövzuya, unuduldu mahnısını yazdım. Könül xanım dedi ki, bu rüyanın ifasında çox gözəl alınar bilər. Hə, inanırsan, belə olur. Yəni, belə qərara gəldi ki, unuduldu mahnısını verək Rüya xanım oxusun. Rüya ifa eləsin. Bəzən yazılır mahnı. Yəni, mənə təqdim etdi. Dedim, mənə ilə gəlib, bəlkə bunu Rüya təqdim eləyək. Rüya da bu başqa cür. Bu bir qısqancılıq yaramadır. Yox, yox, yox. Niyə özüm oxuyuram? Yox, yox, məndə ilə şey yoxdur. İnanın, yoxdur. Yo, maşallah mahnımız boldur da, nə qısqancılıq eləyəcək. Belə... yox, məndə yox, biz niyə? Biz əsl dostluq. Biz bir-birimizə dəyər veririk axı, bəs. Bax deyim, Röya onu oxudu, nə qədər gözəl qarşılandı, nə qədər onda... Çox sevildi, bəli. Bəs bu da bizim uğurumuzdur da, Leyla. Yəni, sonra bir bizim... mahnı yazmışdım. Yağışlar mı yağıb yudu sevgimizi? Nələr oldu? Bax, bu mahnını, məsələn, o vaxtda da... rəhmətli Səmədova dedi ki, bunu verək, ilk ifaçı Səməd olsun. Mən düzün deyim, bir məclisdə idik... Buradan Quballara salam olsun. Qubada məclisdə idik. Birdən onu gördüm. Dedim ki, həmişə yazılır, belə saxlayırdı özündə. Cavablar. Dedim ki, Səməd mənim deyəsən, mahnı istəmişdi. Yaxınlaşdım, dedim, Səməd mənim, siz mahnı istəmişdi, deyə Cavablar mənim. Düzdür. Bəli, yazmır. Yazıb, deyirəm, yazıb, yazıb. Gəl bura, heç özünə demədim, getirdim o diski, verdim. Mahnıya elə orada, o toy gedə-gedə, müğənnilər çox idi. Oturub maşında qulaq asıb, belə durdu, belə baxdı mənə. Mənim sözüm yoxdur, dedim, bəyənmədi, yox. Yox, suşi, ağlı olan da bu mahnını verərdi ki, məsələn. Bax, Allah ki, siz yəni özünüz oxuya bilərdiniz, niyə mənə verir? Hətta o mən onları gördüm görürsün. O lampada. Deyirsiniz, mənim üçün belə daha gözəl. Mən sonra onsuz oxuyuram da. Hə, yəni sonra onsuz da istifadə olunur. İllər keçəndən sonra mən sevmirəm də, həmişə deyirəm ki, bu mahnılar unudulmasın. Bir-bir, görürsünüz, bax, illər keçdi, bax, unudulduğumu da götürürüm. Amma həmişə müəlliflə istəyirəm, tək yox. Burada yəni bir sığorta məsələsi var ki, Cabbar müəllif özü burada. Ay, sağ ol. Cabbar müəllim, bəs Könül xanım Namiq Qaraçıxurla duet oxuyanda necə oldu? O da onun təşəbbüsü. O da mənim ideyamda. O da siz yəni könüllü şəkildə, könüllü şəkildə siz təqdim elədiniz ki. Biz onsuz da bir yerdə çalışırıq. Aha. Ancaq kimdənsə, hansı bəstəkardansa, necəsə gözəl formada bəhrələnmək hər kəsə aiddir. Biz, istər Könül xanım, istər mən, biz kimin paxıllığını çəkə bilərik ki? Allaha şükür, kimdən aşağı deyir, kimdən zəif yazırıq ki? Ona görə də, ona görə də biz sadəcə olaraq o yaradıcılıq nöqteyi nəzərdən bu işlərin hamısını belə yüksək səviyyədə həll eləyirik. Biz, bilsən, qısqançlıq olsa, biz tükənə bilərik, biz azala bilərik. O deyir, kinoda istəmirsən, sən uzaq ölkələrdə görürsün. Uzaq Afrika ölkələrində görürsün. Mən istəyirəm ki, Cabbar Musayev imzası tək mənim yanımda səslənməsin. Başqa yerlərdə də, başqa sənətçilərin, başqa sənətkarların da yanında o ad çəkilsin. O da istəyir sizin adınız çəkilsin. Amma bir dəfə, Namiq Qaraçıxurlu ikinci duet olmadı. O, bu təsadüfdən belə alınmıyor. Əvvalla. O, sadəcə olaraq bir proyekt idi. Bir proyekt idi. Belə. İkincisi ola bilməzdi. Yox, ola bilərdi. Tanıyınım, Aygün xanım belə. Bəs salam. Burada artıq başqa qüvvələr. İstədi, oxudu, belə. Sağ ol. Könül xanım,
Bu səhnə fəaliyyəti, duetlər, yarı gerçək, yarı zarafat əlbəttə öz yerində. Amma bir biznes tərəfiniz də var, deyirdilər ki var. Moskvada xına evi açmağınız doğrudur. Hə, yəni onu mən təsadüfən bir xına məclisində oldum. Gördüm ki, biraz nələrsə var, ehtiyac var. Əskerliklər var, onu... Var. Onlar üçün çətin idi. Onlar, məsələn, Fatiməni salamlayıram. Fatimə xanımı, Göyçək Fatiməni çağırırlar. Aha. Yəni, kim ki çağıra bilmir, məsələn, imkan o deyil. Yəni, biraz görürdüm ki, o əziyyət də orada, hər şey deyim ki, yüksək səviyyədə onda alınmırdı. Aha. Belə inansın ki, xanımlardan o mənə təklif gəldi. Açmaq deyəndə ki, orada hər şey var. Yəni, o milli geyimlərdən tutmuş, milli nə bilim, nələrsə... Dekor elementləri falan. Dekor elementləri, inan, hər şey var. Sadəcə onları qəşək bir araya... Mərkəzləşmək lazımdır. Mən də baxdım ki, mən bunu bacararam. Ötəsindən gələ bilərəm açığı. Belə dedim ki, niyə də olmasın. Sadəcə... Çox heyif ki, biz elə həvəs gəlir ki, bu işi görək, pandemiya imkan vermir. Həvəslənirik, sonra özüm xəstələndim. Yəni, çox şükür ki, bugün həyatdayam, ayaqdayam. Şükürlər olsun. Hətta deyim, Cabbar müəllim, elə hər ikimiz eyni vaxtda, inanırsınız, bir gün arası çəkdik. Hətta burada belə o duet prinsipini pozmadınız. Bərabər. Bərabər xəstələndim. Hər əvvəl məndə o... Hərarət qalxdı, yenə də inanmağım gəlmir. Gördüm, Cabbar müəllim biraz keyfi, əhvalı dəyişdi. O çox inanırdı bu şeyə, mən yox. Mən dedim, məndə heç nə yoxdur, belə filan. Dedi, yox, zəng vurdu ki, biraz ehtiyatlı ol belə. Artıq hiss edib ki, bu, mən yoluxmuşam. Yəni, nədən hiss elədim ki, biz eyni məkanda yoluxduq. Hər kəsin başına gələ biləcəyi bir xəstəlikdir, hər kəs keçirdi. Keçmiş olsun, Könül xanım. Sizə xəstələnmək, sizə fəaliyyətsiz qalmaq yaraşmaz. Biz sizə həmişə, bax, belə qəşəng, gözəl bu heyət qarşısında, qonaq qəbul edərkən, gözəl məclisləri idarə edərkən görməyə alışmışıq. Ona görə də xahiş edirəm. Özünüzdən müğayyət olun. Cabbar müəllim, təşəkkür edirəm mən sizə. Bu heyətə minnətdaram. Həm səbirlə dinləyirlər, həm gözəl müşahidə edirlər. Onlar üçün də məncə bir yenilik oldu. Mehdi bəy, çox sağ olun ki, siz bu yolları qovuşdurub. Mənim qohumum. Aha, qohumunuz. Mehdi, təşəkkür edirəm Mehdi. Həmişə o vaxtı bizim belə deyim də qonşu kanallarımızda tanıtım zəni verilişi bir var idi. ATV kanalında, ATV kanalında, bəli, Zavr bəyin tanıtım verilişi idi. Orada bacısı ilə o qədər gözəl çıxışları olmuşdu və o müsabiqənin qalibi olmuşlar hər ikisi. Hürü qızımız ailə qurdu. İndi inşallah ki, mən onsa əl çəkmirəm bunlardan ki, mütləq səhniyə qayıtmaq lazımdır. Heç olmasa biri də sizin yanınızdadır bu dəqiqə. Ona görə, Mehdini də təzə tapmışam. Yeri gəlmişkən bunu deyim, məndən küsər. Qardaşımın qızı da oxuyur, Nuray. Təsəvvür edin ki, başqa bir məktəbdən, liseydən mən çıxartdım Bülbül adına, ortaq ixtisas musiqi məktəbinə mən onu yönəltdim. Özü imtihan verdi, ya yüksək səviyyədə. Nuray da inşallah növbəti deymişdə. Belə bir bidən kim inciyər, özü kömək eləyir, yol açır, dəstək olur. Çox istedadlıdır, fitri istedad. Oğlum da hərdən ara sıra oxuyur, üzüm Rəşad. Bəli, bəli. Görək də, o da mənim kimi tənbəldir. Amma siz istəyərdiniz mi oxusun? Nəsə görürəm, varsa qabında belə, deyirəm ki, niyə də olmasın. O yüzdən mən Bülbül məktəbinə yönəltmişdim həm qızımızı, həm qızı Ləmanı, həm Rəşadı. Ancaq Ləman, məsələn, həvəs olmadı, elə yaxşı qədər olmadı. Heç elə deyil ki... Amma indi dəniz var. Hə, indi dəniz var. Amma Rəşadda gördüm ki, yox, var, o həvəs hələ də biraz qalıbdır. Həvəsi varsa, gec-tez onsuz da özünü bir üzə verəcək, onu xanımını saxlamaq, gizlətmək mümkün deyil. Sizə möhkəm can sağlıq arz olacaq. Təşəkkür edəm. İstəyirəm, hər şey həqiqətən könlünüzcə olsun. İstəyirəm, həyat sizi hər zaman sevindirsin, xoş müjdələri ilə, xəstəliksiz, düzdür, çətinliksiz olmur. Amma sizin aşa biləcəyinizdən daha böyük olmasın çətinliklər, o sınaqlar.
Gümrah olasınız. Bunun için sizə Berqadan çay verəcəm. Siz nə bildiniz, mən Berqanı sevirəm. Görürsünüz, Berqa ətirli. İnanın ki, mən buradan çıxanda, yəni Bakıdan çıxanda biraz o tərəflərdə çay biraz çətin məsələdir. Hətta fincan da var içində, amma heç uzağa getmədən. Olur olsun, bu Berqanı tapıram da mən. Baxın, bugün Berqa özü sizi tapdı və sizə hədiyə göndərdi ki, siz ansamblla bərabər Mehdini də, Vüsalı da, bütün digər dostlarımızı da, Cabbar müəllimi dəvət eləyəsiniz ki, gözəl bir çay dəmləyəcək Könül xanım. Çayı çox sevirəm. Bilənlər bilir, bizdə hər saniyə, hər dəqiqə çay var. Könül xanım, təşəkkür edirəm. Sonda sizdən mütləq ifa istəyəcək. Böyük məmniyyətlə. Çay, bu məzəli söhbətlər öz yerində. Biz onsuz da bilirdik Könül xanımı dəvət eləyəndə, Cabbar müəllimi dəvət eləyəndə. Bilirdik ki, musiqi tərəfdən heç bir kasatlığımız olmayacaq bu öz yerində, amma əhval ruhiyyəmiz də yaxşı olacaq. Sizi həmişə belə görək. Çox təşəkkür edirəm. Çox sağ olun. Bizi izləyənlər, çox sağ olun ki, zamanınızı bizə etibar etdiniz. Çox sağ olun ki, musiqi zövqünüzü bizə etibar etdiniz. Ümidvaram və inanıram ki, biz də sizi yanıltmadıq, peşman eləmədik. Söhbət musiqidən gedirdi. Musiqinin o çətin dolanbaclarından keçən və bugün uğurlu bir ifaçı nümunəsindən gedirdi söhbət. Sonda ifa ilə bitirəcəyik. Özünüzə yaxşı baxın. Söhbət musiqidən gedir də yenə görüşəcəyik. Sağ olun, salamat qalın. Hələ qəlbimizdə xatirə izi, hələ ayrılığın nəmlidir gözü. Hələ ki sevirik bir-birimizi, başqa birisini sevə bilməsəm. Hələ qəlbimizdə xatirə izi, hələ ayrılığın nəmlidir gözü. Hələ ki sevirik bir-birimizi, başqa birisini sevə bilməzsən. Gül içində mənim bəstəsi qalır, bu ucu sönübsə üstəsi qalır. Elimdə əlimin istisi qalır. Başqa birisini, başqa birisini sevə bilməzsən. Gönül içən əlmənin bəstəsi qalır. Bu ocaq sönübsə üstüsü qalır. Elində əlimin istisi qalır. Başqa birisini sevə bilməzsən. Deyirdik bu ilgar, beyman bozulmaz.
bile sive sive ayrılmak olmaz. Başka birisini sevebilmezsen gülün içine beni bestesi kalır. Bu ocak sönüse tüstüsü kalır. Elinde elimin istisi kalır. Başka birisini, başka birisini sevebilmezse gülün içine beni bestesi kalır. Bu ocak sönüpse tüstüsü kalır. Elimde elimin istisi kalır. Başka birisini, başka birisini sevebilmezse başka birisini, başka birisini sevebilmezse. Yüreğimi bile bile oda salı unutuldum. Gözyaşımı sile sile yada salı unutuldum. Ah yüreğimi bile bile oda salı unutuldum. Gözyaşımı sile sile yada salı unutuldum. Anlamadın eşkimi, ne tikan ne gül kimi, sevgi bize yat kimi, unutuldu. Anlamadın eşkimi, ne tikan ne gül kimi, sevgi bize yat kimi. Yaşımı sile sile unutuldu. Unutuldu sile sile unutuldu. Göz yaşımı sile sile unutuldu. Yaşımı sile sile unutuldu.
unutuldu.